bize sürprizler mən bilməzdim. Polislərin gəlib bizi belə qəddarcasına döyə-döyə mənim yoldaşıma belə deyə, qucağında səksəyib çöpəm olur, göz yaşarıcı qaz çıxıblar ki, əlindən telefonu alsınlar, mənim telefonu sındıra-sındıra. Yəni belə göstərə bilərəm, onların mənə verdiyi sürprizlər yəni bunlardır. Baxın yəni polislərin 40-cı bölmə yeməkdəş daha. Baxın. Yəni döyə-döyə, təhqir eləyərcəsinə bizi aparıblar. Cabbar Məmmədov 2-ci Qarabağ müharibəsi qazisidir, ailəlidir. Deyir ki, müharibədən gəldikdən sonra peşəsi olan bərbərliklə məşğul olmağa başlayıb, lakin icarə haqqını ödəməkdə çətinlik çəkib. Buna görə də qonşularının da razılığı ilə evinin yaxınlığında olan boş ərazidə fəaliyyətini davam etdirə bilmək üçün obyekt tikmək qərarına gəlib. Onun sözlərinə görə bununla bağlı Binəqədi rayon icra hakimiyyətinin vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin müdiri Səməndər Mənafovla da razılığa gəlib. Cabbar Məmmədov iddia edir ki, tikinti getdiyi ərəfədə Binəqədi rayon Sultəpə qəsəbəsində yerləşən 40-cı polis bölməsinin əməkdaşları gələrək ona tikintini dayandırmalı olduğunu, icra hakimiyyətinə rəsmi sənəd aldıqdan sonra davam etdirə biləcəyini deyiblər. Qazinin sözlərinə görə bununla razılaşıb tikintini dayandırsa da bir gün sonra sözü gedən bölmənin əməkdaşları yenidən əraziyə gələrək ona qarşı fiziki şiddət göstərib təhqir edib və tikintini söküblər. Vətəndaş bununla bağlı müraciətlərinin nəticəsiz qaldığını bildirir. Təfərrüatlar video reportajda. İkinci vətən müharibəsi qazisiyəm. 2013-2014 əsgəri bitirmişəm Naxçıvanda xüsusi təyinatlı qüvvələrdə. Və ikinci vətən müharibəsində könüllü olaraq sentyabrın 24-də yazılıb müharibədə iştirak etmişəm. Həmin vaxtda Cəbrayıl Qubadlı Füzuli rayonu döyüşlərində iştirak etmişəm. Və Qubadlı rayonu döyüşlərində iştirak edərkən Qubadlı rayon azad olması barədə medal almışam. Medalla tərtif olmuşam. Füzuli Cəbrayıl üzrə də medal sənədlərində yəni adım vardı. Onlar da inşallah veriləcək zamanla. Mən müharibədə olanda Qubadlıda. Yəni snayperçi olmuşam. Qubadlıda müharibədə olanda deməli mən olduğum əraziyə yaxınlığına minamyot düşdü. Minamyot düşərkən mən sol çiyinimdən qəlpə yaraları aldım. Və şeydir, kəlləbeyin travması keçirdim. Orada qospitalda oldum. Sonradan Bakıya göndərdilər. Başdan təzədən bir də döyüşdə qospitalda müalicəm davam edirdi. Mən təzədən döyüşə qayıtdım. Yəni öz ərzimlə. Döyüşə qayıtdım və müharibə bitdikdən 44 günlük müharibə bitdikdən sonra bizi hardasa bir 4 ay yaxın sürədə sərhəddə saxladılar. Yəni əsgər çalışmazlığı ilə bağlı. Və saxlanmadı inşallah yanvar ayında gəldi evimizə, işimizə, torbaqlarımıza, hərbi sərhəd qoşunu bərpa olunandan sonra. Gəldim və burada üstündən bir müddət keçdikdən sonra işlərim yavaşladı. Yəni özüm belə deyə, sənədim bərbərlikdir deyə işləyirdim. Sonradan işlər zəiflədi. Bu koronavirusla bağlı xəstəyə zad olduğu üçün, işlərimiz tamamilə zəiflədiyi üçün arendayla yəni işlədə bilmədim sağ olun. Onun üçün yaxınlaşdım Binəqədi rayon icra hakiminə. Orada sağ olsun bizi Səməndər müəllim qəbul elədi. Özü də qazidir, yəni qazilər veteranlar üzrə bizim işlərə o baxır. Dedim ki, bizim evimizdən 20 metr qabaqda sağ tərəfdə yerləşən boş ərazi vardı. Yəni burada bizim qonşularımızın da razılığı ilə yəni icazə verirlər ki, orada özümə balaca bərbərxana açım dolanmaq üçün. Yəni özüm də ailəliyəm, sərçayıq uşağım olduğu üçün onu dolandıra bilirəm. Səməndər müəllim də mənə köməkli eləyəcəyini bildirdi, çox sağ olsun. Dedi elə daş barəsində də, qum barəsində də sizə köməkli eləyərəm. Gedin tikintini aparın. Mən də buna arxayın olaraq güvənərək gəldim. Orada tikinti aparmağa başladım. Tikinti apararkən axşam vaxtları idi. Ayın 25-i, 07-si 2022-ci ildə. 24-ü tikinti apararkən polislər axşam gəldi, dedi saxlayın tikintini, 40-cı bölmənin əməkdaşları. Dedi işi saxlayın, sabah hər şey aydınlığına varsın, sizə sənəd verəcək, tikintini davam edərsiniz. Biz də saxladıq, yəni sözündən çıxmadıq. Dedilər ki, biz icraya yaxınlaşacaq, Binəqədi rayon icrasına, onlar sizə sənəd verəcək, qanunu sənədlə tikinti aparsınız. Dedim, heç bir şey, yəni onların dediyindən sönmədim, mən də saxladım, gözlədik. Səhər saatları idi ayın 25-i, 07-2023-cü ildə. Səhər saatlarında polislər sənədlə yox, mən oranı traktorla şürəməyə gəldilər. Yəni, mənə verdikləri 40-cı və mənə sözü belə oldu. Haradasa sizə deyim, 30-35 nəfər polis heyəti idi ki, hamısı gəldilər. Özü çox, necə deyim, insansız zasına rəftar eləyə, oradan bizi döyərək, tikintimizi sökərək, söktükləri hər bir şeydə götürüb apararaq, yəni bizi təhqir edərək. Orada bir polis var idi ki, üzü də yadımdadır, yəni adlarını bilmirəm. Mənə qarşı sən qazi yox, sən qeyrətçisən, yəni mənə belə təhqir elədi. Amma da mən dözmürəm, bilirəm. Mən gedib orada döyüşdə canımı verirəm, düzdür borcumdur. Yenə olar, mən yenə də könlümdən, başından öz imzamla, öz könlümlə gedərəm o döyüşə. Bu bizim borcumuzdur, çünki bizim arxada olan anabadlarımız rahat oturmalıdır. Amma biz özümüz oradan gəlindən sonra biz bu torpaqda rahat olanmırıq. Sadəcə 5 qarış torpağımı mənə çox gördülər. Bunun da hamısının başında duran, tikinti yerində olan zavod vardı. İşləməyən bir zavoddur. Zavodun yiyəsində Şakirdir, yəni soyadını bilmirəm.
Bu baş icraya, Binəqədirənin baş icrasına və 40-cı bölməyə rüşvət verərək bunların hamısının əlində mənim üstümə əleyhimə gətirir. Yəni bizə belə deyir, döyüş vaxtından belə, yəni komandirlərimiz gəlib deyir ki, prezidentimizin, Cənab Ali Başkomandanımızın sizə sürprizləri olacaq. Mən ondan razıyam, Cənab Ali Başkomandanımız Allah canı sağ eləsin. O hər müşə televizorda deyir ki, dəfələrlə vurğuluyor ki, qazilərimizi incitməyin, köməkliyinizi görsədin. Amma bizə sürprizləri mən bilməzdim ki, polislərin gəlib bizi belə qəddarcasına döyə-döyə mənim yoldaşıma belə deyək, qucağında səksəyib çöpəm olur, göz yaşarıcı qaz çıxıblar ki, əlindən telefonu alsınlar, mənim telefonumu sındıra-sındıra. Yəni belə göstərə bilərəm, onların mənə verdiyi sürprizlər yəni bunlardır. Baxın yəni polislərin 40-cı bölməyə əməkdaş da. Baxın. Yəni döyə-döyə, təhqir eləyərcəsinə bizi aparıblar. Və bu barədə mən 102-yə də dəfələrlə məlumat verdim. 102 mənim şikayətimi heç qəbul belə elə. Deyirlər, hə, gözlüyüm fiyo, polis məni burada gəlib sürütləyir. Mən 102-yə zəif vurub özümü müdafiə eləmək üçün kömək istəyirəm onlardan. Yenə mənim polis gəlib döyərək buradan aparır. Yəni bunun axırı necə olacaq? Yəni bu qədər də olmaz. Yəni bu qədər də haqq tapdalanmaz. Mən kimdənsə deməmişəm ki, mənə gətir bir maşını daş verəcəm nəsə kim özümə. Yəni mənə ev al ver. Heç kimdən də istəmərəm. Cənab Vilayət Elvazov, siz də dəfələrlə televizorda deyibsiz, vurğulayıbsınız ki, yəni qazilərimizi qətiyyən polislər belə barmağın belə vura bilməz. İncitməyin, onlara kömək eləyin. Yəni baxın, Cənab Vilayət Elvazov, sizin işçiləriniz yəni hamısı bunu eləyənlər. Mən sizdən istədiyim heç nə deyil, yəni artıq bir şey istəmirəm. Mənə yenə o yerdə köməkliyə eləsin, yəni mənə icazəmi versin, mən oradan bir balaca bərbərimi tikim uşağımı dolandırım. Yəni and Allah ki, mən bir həftə dükandan çörək, nədir ki, çörəyi mən nisiyə istəyib alıram. Yəni qürur dözmür, insan dözmür. Yəni bu haqsızlıq hara qədər ola bilər? Mən promoneda pozisiyadan çıxan kimi, elə o vəziyyətdə, üstün başı çırıq vəziyyətdə promoneda icra etdim. Nə gəldi? Ki, bəs siz mənə deyirsiniz bunu. Bunlar da gələn sizlər polislər tərəfindən gəlib. Yəni bu hamı sizə bağlıdır, icra hakimiyyətinə. Onlar mənə dedi ki, biz yer vermirik, belə-belə. Amma mənə fakt o günü bu sözləri demirdilər. Mənə yaxşı qarşıladılar, mənə hörmətlə, qazımız sənə, torpaqdır, sənə qurbandır. Belə sözlər deyən insanlar bugün şükür. Burada ev sənəd olmadı üçün heç bir evdə. Dedi, tik sən narahat olma. Tikişəndən sonra tikintiyə baxılacaq, sizə sənəd veriləcək. Hətta onlar burada icra vardı, 40-cı bölmə yanında yerləşən bələdiyyəsin. Sulava bələdiyyəsindən nümayəndə göndərdilər ki, mən tikdiyim yerdə əraziyə baxsınlar. Baxış keçdi və özləri mərzu elədikdən sonra mənə icazə verdilər tikməyə. Yəni mən qeyri-qanuni olan tikmədim. Hətta qeyri-qanuni olan belə deyək, mən zəbt eləsəm belə, məhkəmə deyilən bir şey vardı. Məhkəməyə verib, məni gəlib məhkəmə araşdırır, sən niyə zəbt eləyibsən, belə olur. Yoxsa polislərin belə deyək, lotuzasına, yəni heç kimi, heç bir orqanı saymazasına gəlib belə döyə-döyə aparmaqları bir kişiyə qarşı 5-6 kişinin polisinin üstünə düşməyi yəni çox haqsız bir şeylərdir. Amma bugünkü gün yəni çox əlacsız bir vəziyyətdir. Yəni bu qazi ölümləri şəhidlə görürsünüz ki, dəfələrlə olur rayonlarda. Yəni baxıram ki, belə necə deyim, yəni çox gedir ki, özüm belə mən o günü onlar gələndə üstümə benzin töküb özümü yandırmaq istədim. Yəni əlimdən aldılar ki, o dərəcədə yəni insan gözünün qabağında uşağını ac gördükcə, yəni istər-istəməz o atalığına sığışdıranmır. Yəni çıxılmaz bir vəziyyətdə bir kişinin ən aciz vəziyyəti o olur ki, gedə alamır, uşaq gözünün qabağında ac ağlayır, yaşamağı belə gözünə girmir. Son sözüm olaraq vurğuluyorum Cənab Prezidentimizdən, Ali Başkomandanımızdan. Xahiş edirəm, bunlara özünüz bildiyiniz necə lazımsa o qayda ilə yuxun edin. Yəni mən sizdən istədiyim bir dənə orada tikim, hansısa zavod müdürü imkanlıdır deyə, yəni mənim qüruruma dəyir o. Düz deyir, mən yenə də bir yerdən yol süpürərəm, yer süpürüb bir şey tapılaram, uşağımı yedirərəm bir təhər. Amma elə biri gəlib mənim tapdalı yanında, bəlkə də heç əsgəri gedən onun üçün oğlu belə yoxdur onun imkanına görə. Bugün üçün polisə rüşvət təklif edərək gəlir mənim qazini döydürür, qıraqdan da özü baxır, gülür ona. O mənim qüruruma toxunur. Yəni xahiş edirəm bizim qürurlarımız kimsə göz yumsa da siz göz yummazsınız, bunu bilirik. Ali Başkomandana xahiş edirəm ki, bu barədə özü tədbir görsün. Qeyd edək ki, məsələ ilə bağlı 40-cı polis bölməsindən mövqe almağımız mümkün olmadı, lakin Binəqədir rayon icra hakimiyyətinin vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin müdiri Səməndər Mənəfov məsələyə münasibət bildirdi. Bəzi məlumatları verə bilərəm sizə. Vətəndaşın izah olunub ki, özü vahid torba sahibi olsun, sizə köməkli göstərərik, qazımız, çəxrimiz. Lazımdır, tikintiyə köməkli eləyərik. Onu mən deyəkşəm. Əlavə olaraq vətəndaşın özünün işdən təmin olmasına görə köməkli göstərmək üçün metropolitenə məşğul ünvanlamışı rayon icra hakimiyyət adından. Sonra bərbər fəaliyyətində məşğul olmaq istəyirdi vətəndaş. Biz ona istiqamət vermişik ki, qəsəbə ərazisində, özbə yaxın ərazisində bir dənə bərbər salonu var.
Ve onun biz aylık arendasını ödeyeyiz. Sen git orada işte de yani özrü dolandır. Yani bu teşrifi Hamit Vatanda şey demiş. Özüne ait olan işte. Son olmadan ben demişim öz hayatında zavallı içinde ne seyretmek istiyorsanız da sana ait olan yerde. Biz sana kömeliyiz yani. En az olarak Rahim Duraçmet tarafından. Ben Hamit Vatanda sahipçilerle tanışarım. Sana yani taş verir, kubuş verir, nisizde içindeye kömeliyiz. Eğer özüne ait olan torpaq sayısında olsa, hiç senet olmasa da olan. Sana ait olan torpaq sayısı olsun biz de kömeliyiz. Hı-hı. O da onunla razılaşmıyor. Yani onun kestirinde öz istikametinde öz bildiği için istedi. Özden sərfleyen variantı diye şey Kamender Məllim mənə icazə verdi. Ama ben özünə dedim ondan sonra həmin o danışıqı biləndən sonra da o fikrin biləndən sonra dedim mən sənə elə deməmişim. Bax mən sənə demişəm ki özü aid olan torpaq sahibində sənə çintiyə köməkli göstərə bilər. Dəfələrlə demişəm ona get bərbər işləmək istəyirsən fəaliyyətin odur da sənətin odur. Get hansısa bir salon götür arendaya. Arendanı icra hakimiyyəti tərəfindən biz qarşılayaq bunu. Yəni bunun haqqı nə edə bilərik? Necə edə bilərik bunu?